Rövşən Rzayev və Telegram qurdum ki, məni qəbul eləsin. Bu birinci Telegramım. Bu ikinci Telegram Rövşən Rzayevə vurmuşam. Bu da bandrol şəklində bütün sənədləri Rövşən Rzayevə göndərmişəm. Çox təəssüflər olsun ki, hələ bu işinə kimi heç bir məlumat yoxdur. Kanalımıza müraciət edən Maksud Əliyev 27 ildir Şirvan şəhərində məcburi köçkün kimi məskunlaşıb. O, əlavə edir ki, şəhərdə qaçqınlar üçün salınmış şəhərcikdən ona ev verilmir. Səbəb kimi atası ilə birlikdə yaşadığı göstərilir. Lakin Maksud Əliyev atası ilə birgə yaşamadığını bildirir. 27 ildir ki, ev gözlüyüdü ki, yalnız ev tikiləcək. Cənab Prezidentin fərmanı ilə Şirvan şəhərində ev tikildi. Yayda bura yoxlanda gələnlər elə bir sənət qoydular ki, yəni mənim atamın adına kupsa var. Bunlar elə bir sənət topladılar ki, güya mən atamla yaşayıram. Halbuki mənim əlimdə Qaskinkomun öz nümayəndəsinin arayışı, yekun öz arayışı var ki, mən 2009-cu ildən sənatorunun 23-25-ində yaşayıram. Halbuki mən atamla ümumiyyətlə yaşamamışam. Mən bunlara etiraz olaraq Rövşən Rzayevə telegram qurdum ki, məni qəbul eləsin. Bu birinci telegramım. Bu ikinci telegram Rövşən Rzayevə vurmuşam. Bu da bandrol şəklində bütün sənədləri Rövşən Rzayevə göndərmişəm. Çox təəssüflər olsun ki, hələ bu iş kimi kimi heç bir məlumat yoxdur. Cənab Prezidentə iki telegram vurmuşam. Telegramma cavab yoxdur. Mən sadəcə olaraq, bu mənim köçkünlük vəsiqəm. Mən burada dəfələrlə getdim, 20 yanvarda qaçqın və məcburi köçkünlərə iş üzrə dövlət komitəsinə daxil oldum. Eldar Zeynalovun qəbuluna girdim. Eldar Zeynalov mənə dedi ki, ümumiyyətlə sənə belə bir səbəbdən ev düşmür. Mən orada arayışlarımı çıxartdımsa da arayışlarıma heç kim baxmadı. Yəni, heç kim mənim sənədlərimə baxmadı, kobud sürətdə də mən otaqdan çıxartdılar. Şirvan şəhərinin məcburi köçkünlərə iş üzrə nümayəndəsi Fəxrəddin İftəliyev mənim bütün şeylərimi təsdiqləyir ki, mənim bütün sənədlərim qaydasındadır. Mən heç vaxt da himayəsində yaşamamışam. Çörək pulu, işıq pulu, su pulu hamısı öz adıma gəlib, öz kommunal xərcimdə Səməd Rulun 23-25-ində mən ödəyirəm bunların hamısı. Sadəcə olaraq mənim hansı səbəbdən bu işə salıblar bilmirəm. Dəfələrlə getmişəm, heç kim məni qəbul edəməyib. Birinci mərtəbədə elə deyiblər ki, Eldar Zeynalovun qəbuluna girmək olmaz. Rövşən Rzayevin qəbuluna ancaq telegramla, telegram da vurmuşam. İki də telegram məlimdədir, heç bir nəticə də yoxdur. Qaçqınlar məcburi köçkünlər üçün tikilibsə, 27 ildir mənim gözlədiyim məsələ gedir. Mənə ev vermirlər. Halbuki o evdən ən birinci pay mənimdir. Vətəndaş ölkə prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya səslənir. O, bu məsələnin diqqətə götürülməsini, onun işinin araşdırılıb, ona ev verilməsini xahiş edir. Cənab Prezident, sizə müraciət edirəm. Mehriban xanım, sizə müraciət edirəm. Mənim bütün sənədlərim əlimdə, sizdən kömək istəyirəm. Yəni, mən hara müraciət eləmişəmsə, bu iki günə qədər mənim müraciətlərimə baxılmıyım. Son ümidim sizsiz. Yəni, bilərəkdən məcbur edirlər ki, biz kimdənsə narazı qalaq. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənim bax, bu arayışlarım əlimdə ola-ola mənə ev vermirlər. Halbuki bu arayışı Qaçqınkomun öz nümayəndəsi verib ki, mən sənatorunun 23-25-ində ayrı təsərrüfatam, ayrı yaşayıram. Bunu mənə JEK-dən veriblər ki, mən bu təsərrüfatda ayrı yaşayıram. Çörək pulu, işıq pulu, qaz pulu özüm ödəyirəm. Mən heç vaxt atamın himayəsində qalmamışam. Sizdən artıq dərəcədə kömək edin. Xahiş edirəm, mənə kömək edin. Mən bu qədalardan qutarım. Thank you.